Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Türkiyənin baş nazir müavini sükutla keçirilən etirazlara qarşı olmadığını deyib. Braziliyada nümayişçilərin bəzi tələbləri qəbul edilib. Soprano filminin baş qəhrəmanı James Gandolfini vəfat edib. Türkiyənin baş naziri müavini Bülent Arınç ölkədə hökumətə qarşı davam edən səssiz etirazlara qarşı olmadığını deyib. Bir aya yaxındır davam edən nümayişlər zamanı etirazçılarla polis arasındakı toqquşmalar bir neçə gündür dayanıb. Səssiz və hərəkətsiz etirazlar hökumətə qarşı olanların bazar ertəsi İstanbulun Taksim meydanında 8 saat ayaq üstə hərəkətsiz duran rəssam Erdem Gündüzə çərşənbə günü qoşulmasından sonra başlayıb. Cənab Arınç aksiyaların bu şəkildə dinç şəraitdə keçirilməsinin qanuni olduğunu deyib və bunun təşviq edilməli olduğunu bildirib. Braziliyanın iki böyük şəhərində liderlər ölkədə hökumətə qarşı etiraz aksiyalarının başlanmasına səbəb olan ictimai nəqliyyatdan istifadə qiymətlərinin artırılması planlarını ləğv edib. São Paulo və Rio de Janeiro rəsmiləri əvvəlki qiymətlərin tətbiq ediləcəyi barədə qərarı elan edib. Bir neçə başqa Braziliya şəhəri ictimai nəqliyyat qiymətlərinin artırılması planlarına dair qərarı artıq ləğv etmişdi. Bütün bunlara baxmayaraq, dünən Braziliyanın bəzi yerlərində nümayişlər davam edib. Niteroy şəhərində ixtişaş polisi Niteroy və Rio de Janeiro şəhərlərini birləşdirən körpüdə nəqliyyat hərəkətini dayandırmaq istəyən yüzlərlə nümayişçi ilə toqquşub. ABŞ Dövlət Departamenti dünya ölkələrində insan alverlərinə qarşı mübarizəyə dair illik hesabatını açıqlayıb. Hesabatı təqdim edən ABŞ Dövlət Katibi John Kerry deyib ki, insan alveri dünya miqyasında milyonlarla insanın cəlb edildiyi bir problemdir. Hesabatda 3 qrupa ayrılan 188 ölkə yer alır. Azərbaycan standartların tam tətbiq edilmədiyi, lakin mühüm səylərin göstərildiyi ölkələr qrupuna daxil olub. Azərbaycana aid olan hissədə qeyd olunur ki, Azərbaycan məcburi əməyə və seksual istismara məruz qalan kişilər, qadınlar və uşaqlar üçün tranzit ölkədir. Dövlət Departamentinin hesabatına əsasən, dünyada təxminən 27 milyon adam müasir dövrün quldarlığı hesab edilən insan alverinin qurbanıdır. Birləşmiş Ştatların televiziya və kino aktyoru 1999-cu ildən 2007-ci ilədək davam edən məşhur Soprano serialında emosional və olduqca həssas cinayət dəstəsinin başçısı rolunun ifaçısı James Gandolfini 51 yaşında vəfat edib. And I asked to Donald for some time off from your pilot job to go on CIA missions. Everything's a joke to you. I'm not having a good time. Did you or did you not? Birləşmiş Ştatların kabel televiziyasının və aktyorun menecerlərinin bildirdiyinə görə, Gandolfini İtaliyada ezamiyyətdə olarkən ürək tutması nəticəsində dünyasını dəyişib. Soprano serialında gizli psixiatrik müalicə alan mafiyoz Tony Soprano roluna görə James Gandolfini 3 dəfə Emmy mükafatına layiq görülüb. Yaşadığı New Jersey-də aktyorluqla məşğul olan James Gandolfini'nin Broadway kariyerası 1992-ci ildə yazıçı Tennessee Williams'ın Arzular Tramvayı əsərində oynamasından sonra başlayıb. 1993-cü ildə isə o, Əsl Məhəbbət filmində qatil rolunu ifa edib. Bundan sonra Gandolfini aktyor Robert Redford'la Sonuncu Qəsr aktyor Sean Penn-lə isə Kral Nəsli filmində çəkilməklə daha da məşhurlaşıb. Günün mühüm xəbərləri və reportajlarını habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizə xudahafiz edirəm. Salamat qalın.